Salam, mən Vahid Sarıyevadın Şünkənd Tam Orta Məktəbində Dil Ədəbiyyat müəllimi Aliyeva Nazilə. Bugün sizinlə zərf bölməsini tədris edəcəyik. Bölmələrimiz zərf haqqında məlumat, zərfin quruluşu növləri, zərfin mənaca növləri, umumi zərflər, zərfin morfoloji təhlil qaydası və sizin üçün hazırladığım testlər. Zərf hərəkəti müxtəlif cəhətdən izah edən əsas nitq hissəsidir. Zərf cümlədə əsasən fiilə aid olur, onun tərzini, zamanını, yerini və miqdarını bildirir. Zərflər necə, nə cür, nə vaxt, nə zaman, hara, haraya, harada, harada, nə qədər suallarından birinə cavab verir. Məsələn, sakit danışırdı, necə danışırdı, sakit danışırdı, burada sakit sözü hərəkətin tərzini bildirir. Dünən gəldi, nə zaman gəldi, dünən gəldi, burada dünən sözü hərəkətin zamanını bildirir. Yuxarı getdi, çara getdi, yuxarı getdi, burada yuxarı sözü hərəkətin icra olunduğu yeri bildirir. Çox oxumuşam, nə qədər oxumuşam, çox oxumuşam, burada çox sözü hərəkətin miqdarını bildirir. Zərflər həm təsirlənən fiillərə, həm də təsirlənməyən fiillərə, yəni məsələn, fiil sifət və fiili bağlamaya aid ola bilər. Məsələn, sakitcə oturdum. Burada sakitcə zərfi təsirlənən fiilə aiddir. Sakitcə oturmaq, burada sakitcə sözü oturmaq fiilinə, yəni məsdərinə aiddir. Sakitcə oturan, burada anən fiil sifətin şəkilçisi olduğu üçün zərf fiil sifəti aiddir. Sakitcə oturanda, burada zərf fiili bağlamaya aiddir. Çox oxumaq, nə qədər oxumaq? Burada biz tapşırıq nümunəsi yerinə yetiririk, yəni nöqtələrin yerinə zərflərin aid olduğu nitq hissələrini qeyd edirik. Birinci növbədə çox oxumaq, nə qədər oxumaq, çox oxumaq. Çox sözü burada məsdəri izah edir. Ona görə nöqtələrin yerinə məsdər yazacağıq. Yaxşı danışan, necə danışan, yaxşı danışan. Burada an fiil sifətin şəkilçisidir. Ona görə fiil sifət sözünü ora qeyd edirik. Zərf fiil sifəti izah edib. Təəccüblə baxmaq, necə baxmaq, təəccüblə baxmaq. Baxmaqdanmaq məsdərin şəkilçisi olduğu üçün zərf məsdərə aiddir. Məsdər sözünü qeyd edirik. Az oxuyanda, oxuyanda anda fiili bağlamanın şəkilçisidir. Zərf fiili bağlamaya aiddir. Axşam qayıdarkən, arkən fiili bağlama şəkilçisidir. Zərf fiili bağlamaya aiddir. Digər bir tapşırıq nümunəsinə diqqət edirik. Aşağıdakı zərflərə sual verin və cümlədə işlədin. İndi, nə zaman? İndi dərslərimi həll edəcəyim. Səhər, nə zaman? Səhər, səhər yola düşəcəyik. İrəli, irəli qaranlıq idi. Hara? İrəli. Sürətlə, o sürətlə gedirdi. Necə gedirdi, sürətlə gedirdi. Yavaşca, yoldaşım yavaşca danışırdı. Necə danışırdı? Yavaşca danışırdı. Gözəl, gözəl. O gözəl danışdı. Necə danışdı? Gözəl danışdı. Gecə. Gecə çoxlu qar yağmışdı. Nə zaman? Gecə. Asta. O asta danışma. O asta danışdı. Necə danışdı? Asta danışdı. Dünən. Dünən biz kinoteatra getdik. Nə zaman kinoteatra getdik? Dünən. Yaxşı. Bugün bağda yaxşı işlədik. Necə işlədik? Yaxşı işlədik. Zərfin quruluşu növləri. Zərfin quruluşu bildiyimiz kimi 3 növ var. Sadə zərflər, düzəltmə zərflər, mürəkkəb zərflər. Birinci növbədə sadə zərfləri izah edirik. Yalnız bir köhnə ibarət olur. Məsələn, tez, gec, səhər və s. Düzəltmə zərflər. Düzəltmə zərflər əsasən leksik şəkilçilər vasitəsilə əmələ gəlir. Birinci növbədə cacə şəkilçisi. Ehmalca, türkcə, yavaşca və s. Cəsinə, cəsinə, xaincəsinə, qəhrəmancasına. Yanə, yana, anə, zarabat yanə, dahi yanə. Dandən, ürəkdən, bərkdən, ən, qəstən, qəflətən, daxilən, lalə, güclə, ürəklə, sevinclə, açı, əki, yanaki, çəpəki, aşı, yanaşı.
Qadə, yayda, gündə, birlikdə və s. Lıq, həmşəlik, hələlik. Mürəkkəb zərflər. İki sözün birləşməsindən əmələ gəlir, biçi və ya deslə yazılır. Mürəkkəb zərflər əsasən aşağıdakı yollarla əmələ gəlir. Deslə yazılan mürəkkəb zərflər. Yeni sözün təkrarı ilə yavaş-yavaş, tez-tez, asta-asta. Biri və ya hər iki tərəfi şəkici qəbul etmiş sözlərin təkrarı ilə, ildən ilə, birdən-birə və s. Məsələn, ildən ilə sözündə birinci tərəfdən, ikinci tərəf isə əvş əkisini qəbul etmişdir. 3. Əks və ya yaxın mənalı sözlərin birləşməsi ilə gec-tez, ara-sıra və s. 4. Yönlük halda işləmiş bir sayın digər miqdar sayının qoşulması ilə 1-2, 1-5, 1-10 və s. Biçik yazılan mürəkkəb zərflər. Bağ bitişdirici sözlərin təkrarı ilə. Üzbəyüz, dalbadal, yanbayan, günbəgün, ilbəyil və s. Bağ bitişdiricisi ilə əmələ gələn sözlərdə bir şeyə diqqət etmək lazımdır ki, həmin sözlərdən sonra hərəkət bildirən sözlər gəlsin. Məsələn, yanbayan sözü. Onu sifət kimi də işlətmək mümkündür. Əgər özündən sonra isim gələrsə sifət, hərəkət bildirən fiil gələrsə, hərəkət bildirən söz gələrsə, onda zərf olur. Məsələn, yanbayan qapı. Burada sifət, yanbayan oturmaq, burada isə zərfdir. 6. Müxtəlif mənalı sözlərin birləşməsi ilə addımbaşı, ara bir, gözücü, gözaltı və s. Zərfin mənaca növləri. Zərfin mənaca 4 növü var. Tərz hərəkət zərfləri, zaman zərfləri, yer zərfləri, kəmiyyət və yaxud da miqdar zərfləri. Birinci növbədə tərz hərəkət zərflərini izah edək. Hərəkətin hansı tərzdə necə icra olunduğunu bildirir, necə nəcür suallarından birinə cavab verir. Məsələn, uşaq sakitcə oturmuşdu. Necə oturmuşdu, sakitcə oturmuşdu. Qatar yavaş-yavaş tərpənirdi. Qatar necə tərpənirdi? Yavaş-yavaş tərpənirdi. Əskərlərimiz düşmənə qarşı cəsarətlə vuruşdu. Necə vuruşdu? Cəsarətlə vuruşdu. Burada hərəkətin tərzini bildirir. Zaman zərfləri. Hərəkətin icra olunduğu zamanı bildirir. Nə zaman, nə vaxt, haçan suallarından birinə cavab verir. Məsələn, kəndə sabah gedirəm. Nə zaman gedirəm? Sabah gedirəm. Evə axşam çatdıq. Nə zaman çatdıq? Axşam çatdıq. Bayaq dostumu gördüm. Nə zaman dostumu gördüm? Bayaq. İndi, hələ, dünə, sırağa, gün, səhər, gecə, gündüz, həmişə, əvvəl, sonra, axşam, səhər. Bu sözlər əsasən zaman zərfi kimi öyrənilir. Zaman zərflərində bəzi sözlər var ki, onları isim kimi də işlətmək olur. Məsələn, gecə, gündüz, səhər, axşam bu tipli sözlərdir. Bunlar nə sonuna cavab verərsə isim, nə vaxt sonuna cavab verərsə zaman zərfi kimi işlənir. Məsələn, gecə, gecə düşdü. Nə düşdü? Gecə düşdü. Burada isim kimidir? Gecə yola çıxdıq. Nə zaman yola çıxdıq? Gecə yola çıxdıq. Burada isə zaman zərfi kimi işlənmişdir. Digər bir bölməyə keçirik. Yer zərfləri. Hərəkətin icra olunduğu yeri bildirir. Hara, haraya, harada, haradan suallarından birinə cavab verir. Məsələn, qoca içəriyə girdi. Haraya girdi? İçəriyə girdi. Yuxarıdan gəlirəm. Haradan gəlirəm? Yuxarıdan. İçəri cavan bir oğlan daxil oldu. Hara? İçəri. İrəli, geri, aşağı, yuxarı, içəri. Bu tipli sözlər əsasən yer zərfidir. Kəmiyyət zərfləri və yaxud da digər bir adı miqdar zərfləri. Hərəkətin miqdarını bildirir, nə qədər sualına cavab verir. Məsələn, uşaqlar bugün çox çalışdılar. Nə qədər çalışdılar? Çox çalışdılar. Qoca xeyli dincəldi. Nə qədər dincəldi? Xeyli dincəldi. Dilimizdən çox işlənən miqdar zərfləri bunlardır. Az, çox, xeyli, azmaz, çox-çox, azca, azacıq və s. Zərf və başqa nitq sələr kimi işlədilən bilən ortaq sözlər, yəni omonim zərflər. Dilimizdəki zərflərin bir hissəsi başqa nitq hissələri ilə ortaq sözlərdən ibarətdir. Belə sözlər cümlədəki vəziyyəsindən asılı olaraq həm zərf, həm isim, həm zərf, həm sifət, həm zərf, həm say ola bilər. Həmin sözlər əsasən aşağıdakılardır.
Gecə, gündüz, axşam, səhər sözlər həm isim, həm də zaman zərfi ola bilər. Bayaq da qeyd etmişdim. Bu sözlər nə sualına cavab verdikdə isim, nə zaman sualına cavab verdikdə isə zərf olur. Məsələn, gecə gündüzdən sərin olur, nə gündüzdən sərin olur və yaxud da nədən sərin olur. Burada isim kimi işlənmişdir, çünki isimin sualına cavab verir. Kəndə gecə getdim, nə vaxt getdim, gecə getdim, burada isə zərf kimi işlənmişdir. İkinci, yaxşı, pis, iti, açıq, gözəl, cəhd və s. kimi sözlər həm sifət, həm də tərz ərkə zərf ola bilər. Məsələn, yaxşı övlad üz ağardır. Hansı övlad və yaxud da necə övlad? Yaxşı. Burada özündən sonra isim gəldiyi üçün yaxşı sözü sifətdir. Uşaq dərslərini yaxşı oxuyur, necə oxuyur, yaxşı oxuyur. Burada yaxşı sözündən sonra fiil gəldiyi üçün yaxşı sözü zərf kimi işlənmişdir. Belə sözlər əşyanın əlamətini bildirdikdə və necə, nə cür, hansı suallarına cavab verdikdə sifət, yalnız necə, nə cür suallarına cavab verən və fiilin yanında gələn söz isə zərfdir. Çünki zərf hansı suallarına cavab verə bilmir. Üçüncü, az, çox, xeyli. Az, çox sözləri həm miqdar sayı, həm də miqdar zərfi ola bilir. Belə sözlər cümlədə ismi aid olduqda say, fiili aid olduqda isə zərf olur. Məsələn, otaqda az uşaq var, burada say kimi işlənmişdir. Bugün az işlədik, burada zərf kimi işlənmişdir az sözü. Meşədən bir az odun yığın. Bir az, nə qədər? Bir az. Burada say kimi işlənmişdir. Bir az dincəlin, burada özündən sonra fiil gəldiyi üçün bir az sözü zərf kimi işlənmişdir. Zərfin morfoloji təhlil qaydası aşağıdakı kimidir. Sualı, birinci növbədə sualı və hansı sözlə bağlı olması qeyd olunur. İkinci, quruluşca növü. Üçüncü, mənaca növü. Dördüncü isə cümlədə rolu qeyd olunmalıdır. Məsələn, Arif dərslərini yaxşı oxuyur. Birinci, necə sualına cavab verir? Oxuyur sözü ilə bağlıdır. İkinci, quruluşca sadədir. Üçüncü, tərz ərkə zərfidir. Dörd, cümlədə tərz ərkə zərfi vəzifəsində işlənib. Testlər nümunəsinə keçək. Birinci test izah etməyə çalışıram. Düzəltmə zərflərin cərgəsini göstərin. A bəndi. Dərindən, dəst-dəst. B. Sakitcə, birlikdə. C. Çox, həmişə. D. Ara bir, əl üstü. Burada cavab B bəndidir. Çünki əvvəldə də qeyd etdiyimiz kimi cadə və lik şəkilisi zərf düzəldən şəkilçilərdir. Sakitcə, birlikdə. İkinci, mürəkkəb zərf hansı cümlədədir? A bəndi, elə bildim ki, məni eşitməmisən. B, birdən onun qışqırtısını eşitdim. C, xəstə gülə-gülə mənə baxırdı. D, imtihandan əvvəl Murad müəllim dəstənin önündə dayanıb ad-bad hamımızı çağırdı. Burada mürəkkəb söz kimi işlənən D bəndidir, yəni ad-bad sözü burada mürəkkəb zərfdir. Üçüncü, biri zərf düzəldən şəkilçi deyil. A bəndi, ca, B, la, C, madan, D, dan şəkilçi. Burada cavab C bəndidir. Çünki bildiyimiz kimi madan şəkilçi fiili bağlamanın şəkilçisidir. Dörd, biri zərf deyil. A, türkcə danış, B, astaca gülümsündü, C, ehmalca burdum, D, yamanca qoçaq idi. Əvvəldə də qeyd etdiyimiz kimi zərf əsasən fiilə izah edir. Burada D bəndi yamanca qoçaq idi cavabdır, çünki zərf kimi işlənməmişdir. 5. Defislə yazılan mürəkkəb zərf hansıdır? Defislər buraxılmışdır. A. Giley güzar, B. Adbat, C. Coşub daşma, D. Tez-tez. Cavab D bəndidir. İndi sözün təkrarı ilə əmələ gəlmişdir. 6. Düzəltmə zərf hansıdır? A. Qurğu, B. Xalamgil, C. Həvəslə, D. Yaşıl. Burada cavab həvəslədir. Həvəslə danışırdı, necə danışırdı? Həvəslə danışırdı. 7. Zərf kimi verilənlərdən biri zərfdir. İrəli, B. Ora, C. İçəri, D. Kənddən. Burada cavab D bəndidir. Kənddən sözü isimdir çünki. 8. Zərf düzəldən şəkilcə hansıdır? A bəndi Q, B. Madan, C casına, D un. Burada cavab C bəndidir, casına şəkilçisi. 9.
Zərf olan cümləni tapıb göstərin. A bəndi. Usta balaca karandaşı götürdü. A bəndi. Usta balaca karandaşı götürdü. B. Onun hörməti artmışdı. C. Şeyh İbrahim gəldi idi. D. Xumar xala gözlərini qırpadan bir nöqtəyə baxırdı. Burada cavab C bəndidir. Şeyh İbrahim irəlidə idi. İrəlidə sözü burada zərf kimi işlənmişdir. 10. Düzəltmə zərfləri olan cərgəni göstərin. A. Gözücü meydança. B. Çalışqan tənbəl. C. Açıq. D. Zorla yanaçı. Burada cavab D bəndidir. Zorla yanaçı. 11. Düzəltmə zərfləri cərgəsini göstərin. A bəndi. Bərkdən irəli. B. Ucadan səhər. C. Dünən bayaq. D. Şairanə səpəki. Cavab D bəndidir. Şairanə səpəki. Ahnə şəkilçisi və açı şəkilçisi yazılmışdır. 12. Biri zərfdir. A. Tez. B. Bayram. C. Eldə. D. Səndə. Burada da A bəndi. Tez sözü zərfdir. 13. Hansı cümlədə işarələnmiş söz zərfdir? A. İti bısaq əlimi kəsdi. B. Düz danışmırsan. C. Düz söz üz qızardar. D. Əsən küləklərdən xəbərimiz yox. Burada B bəndidir. Düz danışmırsan. Çünki düz sözündən sonra fiil gəlmiş, feili izah edilmişdir. 14. Verilmiş sözlərdən hansı zərf deyil? A. İlbəyil. B. Aybaay. C. Üzbəyüz. D. Qaçaqaç. Burada cavab qaçaqaçdır. Çünki qaçaqaç sözü isim kimi işlənir. 15. Aşağıdakılardan biri zərf deyil. A. Adbaat. B. Anban. C. Yanbayan. D. Növbənöv. Burada cavab növbənövdür. Çünki növbənöv sözü sifətdir. 16. Biri mürəkkəb zərfdir. Saymaz yana. B. Gözucu. C. Sonra. D. Açıqcasına. Burada cavab isə gözucudur. İki sözün birləşməsindən yaranmışdır. 17. Hansı sıradakı suallar zərfə aid edilə bilməz? Necə? Nə cür? B. Nə zaman? Nə vaxt? C. Harada? Hara? D. Hansı? Neçəncə? Burada cavab hansı? Neçəncədir? D bəndi. Çünki hansı sifətin neçəndi isə sayın sualdır. 18. Bu zərflərdən biri düzəltmə zərfdir. A. İndi. B. İrəli. C. Səhər. D. Dəlicəsinə. Cavab D bəndirdir. Dəlicəsinə. 19. Düzəltmə zərflərdən birinin kökü sayılır. A. Qəflətən. B. Sürətlə. C. Birdən. D. Şairanə. Burada cavab C bəndidir. Birdən. Bir çünki sayılır. 20. Bu suallardan biri zərfin sualı deyil. A. Nə qədər? B. Necə? C. Hansı? D. Nə vaxt? C. Hansı? Çünki hansı sifətin sualıdır. Bununla dərsimizin sonuna gəldik. Sonunda isə bir şey qeyd etmək istəyirəm ki, evdə qalaq, sağlam olaq, təhsildən yayılmayaq. Daim dərslərimizə davam edək. Sağ olun.